Salam, el vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev hər birinizə salamlayıram. Bu günördə sizlər üçün, yəni e, keçirilmiş sertifikasiya imtahanında istifadə olunmuş e, bəzi sual tiplərini izah verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Müəllimlərin yaddaşında qalan suallardan sizlərə Testi məqsədi ilə paylaşacağam. 1-ci sualımız belədir ki, 28 və 46 qəpiy olan 2 fərqli un qarışdırılır və 12 kq un alındır. Ümumi unun qiyməti 4 manat 80 qəpiy edir. Hər undan neçə kq qarışdırılıb? Biz e, qar ümumi qarışığı tapacağıq. İlkin olaraq 28 e, qəpiy olanlara 28x deyək, 46 qəpiy olanlara, 46y deyək və bərabər olsun. Ümumiyyətlə nə qədər pul vermişik? 4 man 80 qəpiy. 4.80 qəpiy. Və sonra x-in e, bir yerdə qarışığı neçə kiloqramdır? 12 kiloqram. Yəni x + y = 12 kiloqram. 12 kiloqram. Biz aşağı hissəni, aşağı hissəni. Deməli yox eləmək üçün, yox eləmək üçün. Hər tərəfi 28-ə vuracam. Olacaq 28 x + 46y = 480. Aşağı yanı aşağı hissəni 28x + 28y = 12ni də 18-ə vuracağıq, olacaq. 28-ə vuracağıq, olacaq 336. Tərəf-tərəfsilsək x dər gedir. 46y-dən 28y çıxanda 18 y bərabərdir. 480-dən 336-nı çıxsaq 144 qalacaq. y də bərabərdir 144-ü 18-ə bölsəm 8 düşəcək. Deməli y e, y-dən 8 kq, 8 kq, bir qarışıqdan 8 kq və 12-dən də çıxacağıq 8-i, digər qarışıqdan 4 kq. Bizdən yazmışdı ki, hər qarışıqdan neçə kq-dır? 1-dən 8, 1-dən 4 kq-dır. Toplamda eləyəcək 12 kq. Növbəti sual tipi sürət məsələlərinə aid olan bir sual tipidir. Müəllimlərin yaddaşında qalan sual tiplərindəndir. Ən e, istiqamətli sürət məsəllərinə aid olan bir tipdir. A və B şəhərlərindən birinci avtomobil 65 km/saat sürətlə yola düşür. Bundan 2 saat sonra 70 km/saat sürətlə ikinci avtomobil yola düşdü. Neçə saatdan sonra görüşdülər? Və e, biz bunu 65 nəcədən. Deyək ki, A şəhəri burdadır. 65 nəcədən avtomobil 2 saat yolda olur. 130 kilometr gedir artıq burdan bura qədər gedib. Və eyni istiqamətli sürət məsələsi olduğuna görə arxasıcə 70-lə gedən avtomobildən 70-lə çıxırıq 65-i. Aradakı fərq 5 kilometrdir. Və gedilən məsafə, yəni o 130 kilometri biz böləcəyik 5-ə. Bu bizə verəcək 26 saatdan sonra görüşəllər. Yəni ola bilsin ki, hansı məsafədə görüşsələr dəsə, sürəti böyük e, avtomobilin sürətinə vuracağıq. Bu tipli misallar kanalımızda daha çox var. Növbət sualımız 3-cü sualdır. Deyil, traktorlar həftədə 54 və 52 saat işləyir. 1-ci traktor 16 litr benzin işlədib. 2-ci traktorda saatda eyni yanacaq yandırdığını bilərək 2 traktorun həftədə neçə litr benzin yandırdığını tapın. Biz e, 54-dən, buranın onlar arasındakı fərqə baxaq. 54-dən çıxırıq 52-ni. Aradakı fərq olur 2. Aradakı fərq olur 2. 16 litri 16 litri bölürük 2-yə. düşür 8 və ayrı-ayrılıqda e, yəni bir saatda hər bir traktor 8 litr benzin işlədir. 54-ü vurarıq 8-ə, 52-ni vurarıq 8-ə. Bu e, 54-ü vurarıq 8-ə, eləyəcək 432 litr. 52-ni 8-ə vursaq 416 litr və toplanda ikisinin bir yerdə bizdən soruşur. -1 yerdə 432 üzərinə gəl 416 bərabərdir 848 l. Cavabımız olacaq 848 l. Növbət sualımız 4-cü sualdır. Deyir ki, kassada ümumi 1050 manat. 5 və 10 manatlıq var. 10 manatlıqların məbləği cəmi, 5 manatlıqların məbləği cəmindən 2 dəfə çoxdur. Hər puldan neçə ədəd var? 10 manatlıqları 10x deyək, 5 manatlıqları 5y deyək. Yəni ikisinin bir yerdə 10 10x + 5y = 1050 manat. Əgər ki 5 manatlıqların məbləği cəminə 2 dəfə çoxdursa, 10x-i bərabər eləyərək 2-ni vurarıq 5y-ə eyniləşdirərik. Yəni x ilə y-lərin sayı eynidir. Yəni bu da 10 oldu, bu da 10. Bölündük tərəf-tərəfə. İndi necə yazarıq? Biz elə e, saylar bərabərdirsə 10x-nı 5x-i toplayarıq. Yəni y-in yerinə də x yazıldı. X ilə y bərabər olduğuna görə. = 1050 manat 15x = 1050 manat x də bərabərdir 70. Hər puldan neçə ədədi var? E, deməli x-dan 70 ədəd varsa y-dən də 70 ədəd olacaq. Ümumi e, hər puldan nə qədər olduğunu soruşur 70 ədəd. Cavabımız oldu 70. E, və növbəti e, suallarımızın izahı olacaq. Müəllimlər imtahandan çıxdıqca və sualları paylaşdıqca biz sizlərə dəstək olacağıq. Hər birinizə uğur arzulayıram. İnşallah yüksək nəticə ilə hər biriniz bu imtahanı sonlandırar.